Salam, hər vaxt xeyir, kanal izləyiciləri. Xırdalan şəhərində 596 avtobus dayanacağından 500 metr içəridə, yəni Ağpark deyilən ərazinin arxa tərəfində belə bir iki otaqlı həyət evi satılır. Biz hazır evin həyətindəyik. 5 daş hündürlüyündə tikilib. Bu həyətidir. Nə ətrafı var. Biz daxil oluruq evə. Evin girəcəkdə mətbəxidir. Tam təmir olunub veriləcək. Çardağıdır. Qapılar qoyulacaq. Döşəmə şifo laklanıb veriləcək. Sanitar qovşağıdır. Sənəd bələdiyyənin götürmə kağızıdır. Bu kombi sistem yerləri qoyulub. Yəni bu bir otaqdır. Bu ikinci otaqdır. Nəqd 35 minə deyir. Cüzi endirim olacaq. Kreditlə 45 minə. 20 min qabaqca, ayda 500 manat. Diqqətinizə görə çox sağ olun. Kanala abunə olmağı unutmayın.